Unutmayaq ki, həmin anda məlun şeytan insanın əridəsini çaşdırma, hətta son anda belə, son anda belə o bəzi sözləri deməyə icazə verməz, insanı vəsvəsiyə salar. Eşidibsiz, bir dəfə biz qeyd elədik bunu, İmamı Cəfər Sadıq əleyhissalamdan da Peyğəmbərdən nəql edir, hədis mərhum Şeyx Mühəddis Əl-Qummi Əl-Abbas, Şeyx Əbbas Qumminin Mənazül Ahirət əsərində var. Ahirət aləminə səyahət, bizim dilə də tərcümə edilib, səhv etməsəm, dini dükanlardan alıb baxa bilərsiniz. Ölüm anının çətinləşməsi üçün bir neçə şey səbəbdir. Onlardan da biri insan dünyada ağ valideyn olaraq, atıya, anıya ağ olaraq ölüm anına gəlməsidir. Bir nəfər daimi məscidə gələnlərdən biri bir neçə gün gəlmədikdə Peyğəmbər soruşur, xəbər alır, deyirlər, ya Rasulallah, o cavan can üstündədir. Peyğəmbərimiz gəlir səhabə ilə birgə, görür bir nəfər bunun başı üzərində dayanıb ağlayır. Allah heç bir atıya, anıya cavan övlad dağı yaşatmasın, göstərməsin. Düzdür, biz deyirik, amma təqdir ilahidir. Allahın təqdirinə təslim olmalıyıq. Verən də o, alan da o. Amma etiraf edək, ağırdır. Yəni, atanın oğul çiynində tabutda məzaristana, qəbristana getməsini insan qəbul eləyə bilir. Amma acı həqiqət də olsa, ağır da olsa, amma ata çiynində oğlun tabutda məzaristana getməsini insan qəbul eləyə bilmir. Və ona görə də çalışmayaq həyatda hər bir şeyə dəyərindən artıq dəyər verək və xüsusilə də bu sözü işlətməyək. Mən özür istəyirəm, böyüklərim, mən bizi dinləyəm. Yəni, onsuz qala bilmərəm, sənsiz yaşaya bilmərəm. Bu ifadə həqiqətdə insanı düşünməyə vadar eləyir. Bəzən görsən, biz bir-birimizə deyirik ki, o ölsə ölərəm, o ölsə qalmaram, onsuz yaşaya bilmərəm. Əgər o şeyə doğrudan da elə bir inam əqidə bəsləsən, Allah onu səndən alar və sənə isbatlayar ki, bax, mən səni onsuz yaşatdım, mən səni onsuz saxladım. Yəni, bu cür hər bir şeyə dəyər, qiymət vermək lazımdır. Amma bu əqidənin, təfəkkürün, düşüncənin daşıyıcısı olmamalıyıq ki, o olmasa mən olmaram, o yaşamasa mən yaşamaram, yox. O olmasa da sən olarsan, o yaşamasa da çətin də olsa, amma sən yenə yaşayarsan. Peyğəmbərimiz gəlir, səhabə ilə görür ki, bu cavanın başı üzərində birisi ağlayır. Həzrət soruşur ki, bu kim? Deyirlər, anasıdır, cavanın anasıdır. Peyğəmbərimiz bir neçə dəfə buna buyurur, Qul lə iləhə illallah, tuflih. Lə iləhə illallah, de ki, nicat tapasan. Bir neçə dəfə deyir, bu təkrarlaya bilmir. Ağa Rəsulullah buyurur ki, anasına, sən oğlundan razısan, cavab vermir. Buyurur, sən oğlun övladlıq haqqını sənə qarşı keçmirsən, bağışlamırsan, deyir, ya Rəsulullah, 6 ildir mən balamla danışmıram, oğlumla danışmıram. Mənə ağ valideyn olub, amma danışmasaq da, ölüm anındadır deyə anıyam, ürəyim dözmür, ağlayıram. Ağa Rəsulullah buyurur, əgər sən onun haqqını halal eləməsin, bunun can verməsi çox ağır olacaq və çətin olacaq. Əgər istəyirsənsə, oğlun rahat can versin, sən gərək analıq haqqı ona bağışlayasan və keçəsən. Ana da, ana qəlbi doğrudan çox və haqqını keçir, o özünə gəldikdə, Ağa Rəsulullah buyurur ki, mən sənə qul lə iləhə illallah tuflihu, lə iləhə illallah de, nicat taparsan söylədikdə niyə demirdin? Buyururdu ki, mən hər onu demək istədikdə,
bir qaraltı, bir vahiməli gəlirdi gözümün qabağına, deyə bilmirdim. Amma anası haqqını keçəndən sonra qaraltı nuraniyyətə səbəb olur. Və hətta olmuş hadisəti bir cavanın başı üzərinə gəlib Peyğəmbər Lə ilahə illallah deyə təkrarla nicat taparsan deyə söylə bilmədikdə səbəbini soruşanda baxın, eşidəndə bizə təbəssüm gülməli gələr. Amma həqiqətdə məlumdur, sonda biz o acı həqiqəti yaşayaq ya yaşamayaq. Nədən deyə bilmirdim? Buyurur ya Rasulallah. Söhbətimiz oradadır ki, son anda belə şeytan istəyər insanı neynəsin? Çaşdırsın, şəkkə salsın, vəsvəsə eləsin. Deyir, o anda mənim həyatda ən çox sevdiyim, istədiyim bir fincan vardı. Olur da, insan görsən, hərə bir nəyəsə çox dəyər verir. Deyir, ya Rasulallah, eşidirdim, sən ki deyirdin, hər lə ilahə illallah deyir. Deyir, o məlun şeytan o fincanı gətirirdi gözümün qabağına. Deyirdi, sən lə ilahə illallah deyirsən, mən bunu çarpacam, vuracam, çırpacam yerə. Çilik-çilik olacaq, qırılacaq. O qırılmasın deyə mən demirdim. Onu yerə çarpmasın, vurmasın deyə demirdim. Baxın, məlun şeytan son anda belə insanı çaşdırmış.